İslam oyunlarında Azərbaycan komandasının bayraqlarının adına aydınlıq gəlib. Bayrağı karate üzrə 5 qat dünya və 10 qat Avropa çempionu Rafael Ağayev daşıyacaq. Əməliyyat komitəsi, təşkilat komitəsi təbii ki, bunun üzərində çox işləyirdi. Bayraqdar elə bir insan olmalıdır ki, həm ictimaiyyətdə kifayət qədər tanınan biri olmalıdır və eyni zamanda əldə etdiyi uğurlarıyla da kifayət qədər idman aləmində tanınan bir sima olmalıdır. Və çox düşünüldü, daşınıldı və belə qərara gəlindi ki, bayraqdarımız 5 qat dünya çempionu Rafael Ağayev olsun.